Səhər süfrələrinizdə ürək rahatlığı ilə hazırlaya biləcəyiniz pendili boğaça hazırladım. Xəmirə lazım olanlar: süd, qatıq, duru yağ, su, duz, maya, şəkər tozu əlavə olunub qarışdırılır. Üzərinə hissə isə un əlavə olunub, yumuşaq ələ yapışmayan xəmir yoğrulur. Xəmirin üzərini örtüb kənarda mayalandırılır. Rəndələnmiş pendirin üzərinə zəfəri və duru yağ əlavə olunub qarışdırılır. Xəmirin havası alınıb hissələrə bölünür. Kündələnir. Əlimlə forma verib üzərinə rəndələnmiş pendirli qarışım əlavə olunur. Sobel üstünə yığılıb üzəri örtülüb 10-15 dəqiqə mayalandırılır. Üzərinə süd yumurtanın sarısı vurulur. İstəyə görə çörüyotu və küncüt əlavə olunur. Əvvəldən qızdırılmış sobada bişirilir. Budur, artıq hazırdır. Üzərini nəm dəsmalı örtüb tam soyana qədər gözləyirəm. Yup yumuşaq pambıq kimi, inanın, hazırlayan xanımlarımız peşman olmaz. Bəh, bəh. Mütləq sizlər də hazırlayın, səhər süfrələrinizdə nuş edin. Ləzzət. Hələlik.